Hadi var. Sen sakin, sen yakın gel. Bakın arkadaşlar. Bir gün bir de kulağa sık Haşir. Peygamber sallallahu aleyhi ve sellem sevdiği insanların birini getirir. Medine şehrinde bastırır. Bastırandan sonra cemaate deyir ki bu insan 3-4 iləndən sonra sorğu sualı başlayır. Bizlər kəndimiz elhamdülillah nə xaçpərəst deyirik, nə yahudi deyirik, nə ateşpərəst deyirik. Elhamdülillah müsəlmanıq. Bu qəbir sandığın tarixinə baxın, 100 il bundan qabaq dəfn olunmuş insanların baş taşlarının üstündə dini sözlər yazılır. Onu göstərir ki, bu kəndin bir tarixi olur. Bu kənddə Allaha inanan, ona heç bir şey şərik qoşmayan, tək Allaha ibadət eləyərək tövhid üzərində yaşayan insanlar olub. Muhammed s.ə.v cənazəni bastırır, önünü dəfn elədikdən sonra sahabələrə deyir ki, qardaşınız bu an sorğu sual olunur, Allahdan onun üçün sabitlik diləyin. Və Peyğəmbər s.ə.v əllərini qaldırır, dua eləyir. Sahabələr də hamısı qəbrin ətrafına toplanaraq dua eləyir. Baxın, əziz kənd cəmatı, bizlər o qədər dinimiz unudulmuşuq ki, o qədər dinimizi unutdurublar ki bizə, o qədər bəzi insanlar dindən uzaq qalıb ki, hətta insan öləndə belə, ən sevdiyi insan öləndə belə, əlini açıb, ya Rabbi, sən bu insanı bağışla deməyə dili gəlmir. Çünki bəzi insanlar Allahın varlığına inanmır. Bəzi insanlar öldükdən sonra yeni bir həyatın bərzax aləmi, qəbir aləminin yeni bir səhifəsi açıldığına inanmır. Və insan 5 mərhələ yaşayır. Hər birimiz bunu zaman keçdikcə bunu görəcək. Bir çox insanlara deyəndə ki, ahirət var, cənnət cəhənnəm var, qəbirdə hesab var. Deyirlər ki, qəbirdən kim qalxıb gəlir? Həmin o insanlar unutmasınlar ki, ölüm mələyi gəlib onların canlarına çökəndə həmin o sözü çox xatırlayacaqlar. Və ey Rabbim, bizə möhlət ver. Sənə inanaq, tövbə eləyək, 2 rəkat namaz qılıb sənə səcdə eləyək deyə bizə ömür ver deyəcək. Amma Allah Taala deyəcək ki, sizə əsla bir də ömür verməyəcəm. Çünki siz yaşadınız, sizə Allahın varlığı göstərildi. Əzan olurdu, eşidirsiniz. Məscid var idi, eşidirsiniz. Qur'an-ı Kerim var, eşidirdiniz. Nə üçün gedib dininizdə sizdən tələb olunan nədir deyə gedib axtarmırdınız. Qiyamət günü ona görə üzrümüz olmayacaq qardaşlar Allahın qabağında. Mən o insanlara deyirəm ki, aslar ki, deyirlər ki, kim o dünyadan gəlib? Baxın, insanlar 5 həyat yaşayır. Heç biri heç bir-birinə oxşamır. Birinci ruhlar aləmi. Hansı ki, heç bir insan dünyaya gəlməməzdən qabaq, onun ruhu ruhlar aləmində olur. Və Allahın varlığına və birliyinə inanmış olur. Anasının bətinində, ana qarnında insan dünyaya gəldikdən sonra, 4 ay 10 günü tamamlanandan sonra Allahın yaratdığı o ruh, gəlir ananın qarnında o uşağa verilir. Ona görə 4 ay 10 gün tamam olana kimi heç bir ana qarnındakı uşaq nəfəs almır. Və o uşağa nəfəs verildikdən sonra onun 4 şeyi alnına yazılır. Nə vaxt öləcəyi, xoşbaxtmı, bədbaxtmı olacağı, rızqısı və harada öləcəyi. Bunlar çox önəmlidir bunları bilmək. Ruhlar aləmi bir yaşayırıq. İkinci ana bətini aləmi. Hər kəs burada anasının bətinində olub, heç kəs bir gündə doğulmayıb. Hamımızı anamız daşıyıb qarnımızda. Ana bətinindəki aləm bu dünyadakı aləmdən çox fərqlidir. Əgər bir insan gedib o uşağa desəydi ki, sən dünyaya gələcəksən, sənin dişlərin çıxacaq, saçın böyüyəcək, gəzəcəksən, qaçacaqsan, deyib güləcəksən, o uşaq belə bir dünyaya gələcəyinə əsla inanmazdı. Çünki onun yaşadığı aləm onun üçün elə təsəvvür olunurdu ki, axıra kim orada qalacaq. Amma zamanı dolduqda 9 ayı və yaxud da doğum tarixi tamamlandıqda dünyaya gəlmək məcburiyyətindədir. Üçüncü dünya, bu dünyamızdır, qardaşlar. Hamımıza Allah yenidən bir ömür verir, bu dünyanı da keçmək zorundayıq. Kimi 100 yaş yaşayır, kimi 50 yaşı, kimi 20 yaşı, kimi də bir gün, bir dəqiqə yaşayanlar var. Önəmli olan odur ki, bu dünyadan hər kəs gəlib keçməsi lazımdır. Bugün də deyəndə ki, ahirət var, öldükdən sonra hesab var, cəsəd qəbirdə otuzdurulub hesaba çəkilir. Rabbin kimdir? Peyğəmbərin kimdir? Dinin hansı dindir? 3 sual verilir o insana. Əgər insan inanan insandırsa, Rabbim Allah, dinim İslam, Peyğəmbərim Muhammed sallallahu aleyhi ve sellem deyəcək. Və Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki,
Kim kabirde bu suallara cevap verirse, onun kabirdeki alemi. Sonra Allah Teala ona der ki, onun kabirini genişlendirin, cennetten ona bir bahçe açın. İnsan gideceği yer tesavvür eylesin. İnsan o suallara cevap verebilmeyen de, cehennem çukurlarından, kuyularından bir kuyu olur onun kabiri. Bugün insanlara diyende ki hesap var, sorgu sual var, kabir alemi var ki bizim yaşadığımız dünyaya okşamır, ruhlar alemidir. Deyirler ki kim gelir? Bəli, ana qarında olan uşağa deseydin ki sən belə olacaqsan, o da derdi ki kim deyir elə olacaq. Amma nəhayət dünyaya geldikten sonra her şeyi görürük. Eləcə də vəfat eləmiş insan, vəfat eləmiş insan ola bilsin ki inanmır. Amma ruh ki gəlir, hər insanın ruhu çıxdıqda onun canını alan mələkləri gözləri ilə görür. Ona görə ölən insanların %99'u öldüyü zaman gözləri göyə baxır. Ruhu çıxdıqca gözü onun arxası ilə baxır. Allah tərəfindən göndərilən mələkləri gördüyü zaman istəsə də istəməsə də o insan Allahın varlığına artıq iman eləyir. Amma ruh çıxmağa başladısa tövbəsi də o insanı Allah qatında qəbul deyil. Və insan dördüncü aləmi ruhlar aləmidir. Qiyamət gününə kimi, bizdə deyirlər axır məhşər gününə kimi ölən insanlar bərzax aləmində qalır. Allah Azza ve Celle bir gün yeryüzündə inanmayan insanlar qaldıqda, hamısı küfür və xarab insanlar qaldıqda, Allah Azze ve Celle öz lənətini və qəzəbini yeryüzünə tökəcək. Yeryüzündə bütün insanların hamısı qırılacaq. Və sonra ilk yaradılan gündən və qiyamət gününə kimi, axır mənşər gününə kimi ölmüş insanların hamısını Allah bir əmri ilə təkrar hamını təzdən diriləcək. O dirilən günü bizim yaşadığımız 5-ci aləm olacaq. Sorğu sual olacaq. Ya o gün Allah Kur'an'da buyurur "Fariqun fil cenneti o fariqun fil sa'ir." O gün bir toplum insan cennete, bir toplum insan ise cehenneme girecek. Yaxşı əməl sahib edənlər, Allah'a inananlar, namaz qılanlar, oruç tutanlar, əsla Allah'a təhqir eləməyən insanların yeri cennetdir. Bunun əksi olan insanlar ise cehennemde öz yerlerini hazırlayacaklar. Bakın kardeşler, Muhammed sallallahu aleyhi ve sellem bildirib ki, o gün insanlar qəbirlərindən təkrar diriləcək və çürümüş olsalar da Allah onları yoxdan var eləyəcək. Bu söhbəti deyərkən, Muhammed Peygamberin sallallahu aleyhi ve sellem dövründə öldükdən sonra dirilməyə inanmayan adamların biri çürümüş bir sümüyü gətirir, deyir ki, bu çürümüş bir sümük mi təzdən adam olacaq? Allah Kur'an-ı Kerim'də Yasin suresinde buyurur. Yasin suresinde hansı ki, bir çox yerlərdə onu səhih olmasa da qəbirlərə oxuyurlar. Yasin suresinde Allah Teala buyurur, buyurur ki, قَالَ مَنْ يُحْيِ Bu sümüyü kim dirildəcək? وَهِيَ رَمِيم Çürüyəndən, torpaq olandan sonra Allah Teala buyurur ki, قُلْ يُحْيِهَا الَّذِي أَنْشَأَهَا أَوَّلَ مَرَّ وَهُوَ بِكُلِّ خَلْقٍ عَلِيم Sen onlara de ki, ey Muhammed, o sümüyü əslində kim yoxdan var etdisə, o sümük olmuşu təkrar diriltməyə də qadirdir. Bizdən birimiz qardaşlar, əgər bu insanın 35 yaşı varsa, 40 il bundan qabaq bunun dünyaya gələcəyi, bunun sümüyü olacağını kimsə bilirdi mi? Allah Azza ve Celle bunu yarattı, ona sümük verdi, bunu boya başa çatdırdı. Bunu öldürdükdən sonra o çürümüş sümüyü də yox olan bir insanı yaratmaq daha çətindir ölmüş bir insanı diriltməkdən. Ona görə Allah Azza ve Celle bizlər çürüsək də, torpağa qarışsaq da, nə olsaq da, ruhumuz əsla və əsla çürümür. İnsanın bədənində əsas rol aparan insanın ruhudur, qardaşlar. Ona görə ruh çıxdıqda bədəndən bu daşıdığımız cəsədimiz daşdan, ağaçdan başqa bir şey olmur. Nə eşitmir, nə danışmır, nə görmür, nə də tikə-tikə dorğasan hiss eləmir. İnsanın ruhu var ki, insan bunu hiss eləyir. Ona görə o ruh çıxdıqdan sonra bərzəx aləmində öz yerində olur, bədən torpaq olsa belə. Allah axır mənşər günü insanların hamısını öldürdükdən sonra əmr eləyəcək ki, hər bir yaratdığım ruh təkrar qəbrindən oyansın və qəbrindən dursun. O gün insanlar, qəbirlər çart-çart olacaq. Yerlər darmadağın olaraq hər kəs qalxıb yerindən məhşər meydanına gedəcək. Və Peyğəmbər s.ə.v. buyurur ki, o gün kiminsə üstündə geyinəcək paltar olmur. Peyğəmbər s.ə.v. qadınlarından biri deyir ki, Ya Rasulallah, o gün kimsə kimsəyə bəs baxmayacaq mı cılbaq olduqları zaman? Rasulullah s.ə.v. deyir ki, o günün dəhşəti elə bir gün olacaq ki, kiminsə kiminsə üzünə baxmaqlıq halı olmayacaq. Allah Qur'an-ı Kerimdə Əbəsə surəsində buyurur, يَوْمَ يَفِرُّ الْمَرْءُ مِنْ أَخِيهِ وَأُمِّهِ وَأَبِيهِ وَصَاحِبَتِهِ وَبَنِيهِ لِكُلِّ امْرِئٍ مِنْهُمْ يَوْمَئِذٍ شَأْنٌ يُغْنِيهِ O gün bir kişi öz dostundan kaçacak. O gün bir kişi öz övlatlarından ve zövcəsindən kaçacak. O gün kimse kimisi tanımayacak.
Ona göre ki herkesin özüne yettiği derdi olacak. Bakın kardeşler, biz bugün bir cenazenin üzerindeyiz. Bizim de bir gün vaktimiz gelecek, biz de defne olacağız. Ona göre bugünü unutmayak. Bugüne gelmeyimiz için, bugün bugüne çattığımız günü, yaxşı əməllərlə üzümüz ağ olsun diye, Allah'ın huzuruna üzü ağ gedək diye, mütləq Allah'ı tanımamız lazımdır. Mütləq Allah'a inanmamız lazımdır. Onun gönderdiği İslam dinini yaşamamız lazımdır. Gönderdiği Peygamberi Muhammed sallallahu aleyhi ve sellem'i kabul etmemiz lazımdır. Ve onun emriyle hayatımızı düzenlemeye çalışmalıyız. Bazı insanlara deyende ki namaz kıl. Elə bilirlər ki, deyirik ilk gün akşamı get meçiddə otur. Bazı insanlara namaz kıl deyende elə bilirlər ki, rızqısı, malı, pulu azalacak. Xeyr, seni dünyaya getiren Allah, sana göz veren Allah, sana kulak veren Allah, senin ayağına yermeye güc veren Allah, senin rızqını veren de odur. Eğer sen rızqın unvanını bilmesen de, harada olsan Allah senin rızqını getirecek. Ve çalış ki, senin için yaradılanlar, sen ne için yaradılmışsansa ondan seni azdırmasın. Sen Allah'a ibadet etmek için yaradılmışsan. وَمَا خَلَقْتُ الْجِنَّ وَالْاِنْسَ اِلَّا لِيَعْبُدُونَ Mən insanları yarattım ki, mənə ibadet etsinler. Yalnız mənə ibadet etsinler. Pirlere, bütlere, qəbirlere değil. Yalnız Allah'a. Ona göre, sen Allah'a ibadet olmak için yaradılmışsan, senin için yaradılanlar, yemek, içmek, zövce, dünya nimetleri, seni Allah'tan asla yayındırmasın. Sizlere ve özüme demek istediğim kısa tövsiye budur. Bu benim borcumdur. Ben bu kendim balasıyam. Sizin içinizde büyümüşüm. Bilirim ki, inşallah bir gün hesap günü var. Kıyamet günü Allah menden soruşmasın diye ben size hakikatleri demeyi özümde vacip gördüm. Ona göre de deyirəm, isteyen inansın, isteyen istemeyen inanmasın. Çünkü insanın kalbine inanmağı veren Allah'dır. Kim inanmak istese Allah onun kalbini açar. Kim inatkarlık elese, kibirli elese, özünü yukarıdan yaparsa Allah onun kalbini kapıyar ve hiç kimin de ibadetine Allah'ın asla ihtiyacı yoktur. Aziz kardeşlerim, söhbətim sonunda hamımız özümüz için dua edelim. En büyük ölüye olan hürmetimiz budur. Onun bizden bugün istediği şey ne mal ne pul. Hatta qəbrini ağzından dolana kimi kızınla doldursak vallahi billahi tallahi bir damcı ona xeyri yoxdur. Onun bugün bizim dualarımıza ihtiyacı var. Muhammed sallallahu aleyhi ve sellem deyir ki, bakın hadise, dikkatle kulağı asın. Sizden biriniz qəbrə qoyulduqda getdiyiniz zaman qəbirdə yatan insan sizin ayaq səslərinizi eşidər. Ayaq səslərinizi onu tərk eləyib getdiyinizi eşidər. Və həsrət çəkər. Həsrət ki, məni burada yalnız qoymayın, dua eləyin. Dua. Ona görə hər birimiz bu insanı Allah bağışlasın deyə, Allah rəhm etsin deyə, qəbirini cənnətdən bir bağça etsin deyə. İnşallah hərə özümüz üçün dua eləyək. Və sallallahu aleyhi ve sellem, mübarək əlinə binə Muhammed. Allah razı olsun.